Min illərdən min illərə kim yaşayıb, kim qalacaq poemasından bir parça 2000-ci il Əli Şimşək. Yeni əsir, yeni min il. Fikirləşib çalışaraq neçə 5 il, neçə 10 il bu şiirimi yazdım ki mən min illiklər səhnəsində, kölgəsində, daldasında rahat-rahat nəfəs alam, bir dincələm. Dahilərin gür səsində, bəlkə qalan min illiklər səhnəsində mən də. Daxilimdən yenə mənlər hiddət ilə səsləndilər. Yanılırsan Əli Şimşək, yanılırsan. Dünyanı lərzəyə salan qədim Roma sərkərdəsi Antoninin min illərdən gəlir səsi. Cəm eləyib saysız qoşun, neçə igid sərkərdəni yürüş etdi işğal üçün Azərlər vətənini. Bu torpaqda düşüb dara, əli yalın, üzü qara, həzər çəkib döndü geri. Zəbun oldu əskərləri. Xaqanların şah xaqanı, kim tanımır Çingiz xanı? O möhtəşəm sülalənin son nəslinin, son oğlunun bu torpaqda axdı qanı. Yeri göy ram eləyən böyük qacar hər tərəfə uzatdı əl. Bu cəsurlar torpağında tapdı əcəl. İki üzlü, yaltaq, əfsəl, xain, əfəl, fahişələr sinəsindən süd əmənlər. İki üzlü, yaltaq, əsfəl, xain, əfəl, fahişələr sinəsindən süd əmənlər. Qarabağ qan ağladır, vətənimi bürümüşdür, qaçqın, köçkün, yaşıl çadır, göy çadır. Millət indi intizarda çox dardadır. Vətənimin o ərləri, ərənləri görən indi bəsardadır. İgid oğlum, Qorqud babam, cəsur qızım, Tomris anam, şah nüşabəm, hayqırıram var səsimlə, dahilərdən qüvvət alan nəfəsimlə. Min illərdə, əsrlərdə Qarabağın göz yaşını öz əli ilə, əməli ilə silən kəslər yaşayacaq. Qəmli boyun əyən, gözlərindən yaş yerinə qan ələyən, xarı bülbül vətənini, cızır düzü gözəllərin oylağını, Ulu Vaqif İbrahim xan torpağını, su yerinə od püskürən bizim İsabulağını əsirlikdən xilas edən yaşayacaq. Murov dağda, qar üstündə qanı qalan, dağ qurulu Laçınımda şəhid olan, Qubadlıda döyüşlərdə adı qalan, Cəbrayılda gözü yaşlı Qaramanlar türbəsini, Xudafərin körpüsünü, Dirilinin sazı sözü özü qalan diri dağı, Zəngilində həsrət ilə yol gözləyən Çınarlığı geri alan yaşayacaq. Qarabağda babaların tapdalanan qərib qəbrin öpən əskər yaşayacaq. Şəhidlərin küskün ruhun sevindirən, ovunduran yaşayacaq. Şəhidlərin küskün ruhun sevindirən, ovunduran yaşayacaq. Vətənimin Dərbəndimdən Təbrizəcən, İrəvandan Göyçə gülüm Sevənacan, gün doğandan gün batana parçalanmış yarasına məlhəm qoyan övladları yaşayacaq. Kim ömrünü qurban verib millətimə, vətənimə, kimdə varsa insanlığa gözəl duyğu, gözəl niyyət, onu sevir ana yurdum, onu sevir bəşəriyyət.